Ukrayna Silahlı Qüvvələri Baş Qərargahı şiddətli döyüşlərin getdiyi qaynar nöqtələr barədə yeni məlumatlar paylaşıb. Ukrayna Prezidenti Volodimir Zelenski isə Xersonda atışmaların davam etdiyi üçün Rusiya Prezidenti Vladimir Putinin çıxışına qulaq asmadığını bildirib. Öz növbəsində Varşavada çıxış edən Amerika Birləşmiş Ştatları Prezidenti Joe Biden isə Amerika Birləşmiş Ştatları və Avropa ölkələrinin Rusiyanı məhv etməyə çalışmadığını deyib. Təfərrüatlar sıradakı süjetdə. Kupiansk, Liman, Bakhmut, Avdiivka, Şaxtyorsk. Ukrayna Silahlı Qüvvələrinin baş qərargahının məlumatına görə, Rusiya ordusu hazırda bu istiqamətlərdə hücumlar üçün əsas qüvvələrini toplayıb. Rusiya tərəfinin yaydığı məlumata əsasən isə, Ukrayna Silahlı Qüvvələrinin canlı qüvvəsi və hərbi texnikasının cəmləşdiyi 128 ərazi Rusiya ordusu tərəfindən vurulub. Bu arada İtalyan Başnaziri Giorgia Meloni ilk dəfə Kiyevə səfər edib. Ukrayna Prezidenti ilə birgə mətbuat konferansında Meloni ölkəsinin Ukraynaya bundan sonra da yardımların davam edəcəyini qeyd edib. Biz danışıqlara başlamaq üçün əlverişli şərait yarandıqda istənilən yardımı göstərməyə hazırıq. Lakin o vaxta qədər biz Ukraynaya istənilən dəstəyi təklif edəcəyik. Biz bunu indiyə qədər etmişik və bundan sonra da edəcəyik. Volodimir Zelenski isə Xersonda şiddətli döyüşlərin getdiyi üçün Rusiya Prezidenti Vladimir Putinin çıxışına qulaq asmadığını bildirib. Mən Vladimir Putinin müraciətinə baxmadım. Çünki bilirsiniz ki, o vaxt Xerson vilayətinə raket zərbələri indirilmişdi. Nəticədə 21 nəfər yaralanıb, 6 nəfər həlak olub. Ona görə də şəhərlərimizin qorunmasına, səmanın qorunmasına ehtiyacımız var. Hər şey hələ irəlidədir və biz buna hazırıq. Bu arada Kiyevdən sonra Polşaya səfər edən Amerika Birləşmiş Ştatları Prezidenti Joe Biden Varşavadakı çıxışı zamanı Qərbin Rusiyaya hücum etmək niyyətində olmadığını qeyd edib. Birləşmiş Ştatlar və Avropa ölkələri Rusiya üzərində nəzarəti bərqərar etməyə və ya onu məhv etməyə çalışmırlar. Putinin dediyi kimi Qərb Rusiyaya hücum etməyi planlaşdırmırdı. Qonşuları ilə sülh şəraitində yaşamaq istəyən milyonlarla Rusiya vətəndaşı düşmən deyil. Bu müharibə lazım deyildi, bu faciədir. Müharibəni Prezident Putin seçdi. Hər yeni müharibə günü məhz onun seçimidir. Amerika Birləşmiş Ştatları Prezidenti həmçinin əlavə edib ki, Kiyev Rusiyanın Ukraynaya təcavüzünün ardından keçən bir il ərzində möhkəm dayanıb və müqaviməti davam etdirir.